Aha, Muza, salam aleyküm. Deməli, belə bir anlaşmamazlıqla rastlaşmışam. Texniki baxışdan keçmək üçün dərman preparatları apteçka olmalıdır maşında. Deməli, bu apteçkada olmalıdır belə bir dərman. Sulfatil natriya və burada yazılı portativ hipotermik soyuducu paket konteyneri. Deməli, bu paket konteyneri buzxanada saxlanılmalıdır. Və sulfatil natri həmçinin buzxanada saxlanmalıdır. Bunu isti yerdə saxlamaq heç məsləhət deyil. Çünki bu dərman öz tərkibini itirir. Çox maraqlıdır, bunlar nə düşünüb, nə fikirləşib bu dərmanları və bu konteyneri apteçkaya daxil ediblər. Çünki maşında bu saxlanılan şey deyil. Maşında istidir. Həm də o şəraiti yoxdur ki, biz xolodilnik alaq qoyaq maşına ki, bu dərman preparatı və konteyneri konteyner buzlu olmalıdır. Dərman preparatı da soyuq halda saxlanılmalıdır. Bunlar nə düşünüb, bunları daxil ediblər apteçkaya çox maraqlıdır. Bu da 9 sentyabr 2013-cü il Azərbaycan Respublikası Nazirlər Kabinetinin 399-cu nömrəli qərarı ilə təsdiq edilmişdir. Qalan eşyalara görə mən heç bir etirazım yoxdur. Amma buna görə çox maraqlıdır.